Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan ve Belarus'u temsil eden Kingbox üzere ONI Championship Dünya Grand Prix'sinin galibi ve yüngül çekide mütləq çempion Çingiz Əlləzov ONI Fiyit Niyet 13'de növbəti qələbəsini kazanıb. Bir qaz reportasından da xəbər verir ki, 30 yaşlı döyüşçü Tayland'ın paytaxtı Bangkok'da Ermənistanlı Marat Qriqoryana qalib gəlib. Əlləzov kəməri müdafiə döyüşündə 5 raundluq mübarizənin sonunda qalib elan olunaraq rəqibindən 2013-cü ildəki məğlubiyyətinin əvəzini çıxıb. Qeyd edək ki, Çingiz Əlləzov 2023-cü ilin yanvarında dünyanın ən məşhur kingbox təşkilatı ONI Championship'in çempionu olub. O, ONI Fiyinid 6 turniri çərçivəsində keçmiş yüngül çəki çempionu olan talent döyüşçüsü Superbon Singh üzərində qələbə qazanıb.